12 ildir bu sənətliyəm. Papamdan öyrənmişəm, evdə papam zərgər olubdur, evdə həmişə hazır idi. Əvvəl belə daha çox belə yerlər, emalatxanalar belə daha çox yox idi deyənə. İndi maşallah şərait qurulubdur, evdə hazır idi, satırdı. Ən çox biz qızıldan işləyirik, qızıldan düzəldirəm. Zövqə görə sifariş də olur, satış da olur. Sifariş olanda ya zövqə görə olur, müştərinin büdcəsinə görə olur. İtalyan qızılı olsun, yoxsa rus qızılı olsun, müştərin təbii ki, büdcəsinə görədir. Ümumiyyətlə, təmiz işləmək lazımdır, səliqəli olmaq lazımdır, tələsmək lazım deyil. Müştəriyə sifarişi verim, ya satım, tez pul qazanımı fikirləşmək lazım deyil. Ən birinci insan özün, ümumiyyətlə, bütün işlərdə mən düşünürəm ki, ən birinci biz özün sənətimizi sevməliyik. Orada sən sənətimi sevsən, işin sənə yaxşı gələcək. Yəni, pula qaçsan, desən ki, tez verim, tez düzəldim, tez satım, biraz pul qazanım, onun axırı mənə elə gəlir, yoxdur. Xanamızda nə hazırlayıqsa hamısını gətiririk bura. Burada satırıq. Çalışmalıyıq ki, bazar tələbatına uyğun mallarımız olsun, kreativ mallarımız olsun, seçilən mallar olsun, bazarda olanlardan olmasın, qeyri-adi mallarımız olsun və bacardığımız qədər eləyirik, hazırlayırıq işlərimizi. Brilliant qaşlarla hazırlanıq. Bu da rubin qaşlardır. Rubin qaşları özümüz yonmuşuq, özümüz aqranka verib, özümüz yonuruq və brilliant qaşları da ki, düzüb və belə bir iş, gözəl bir dənə iş ərsəyə gətirmişik. Əvvəl daha çox sarı qızla üstünlüyü verirdi, axır vaxtlardır ki, ağ qızla daha çox üstünlüyü verir. Çox müştərilərdə olur, ağ qızını ümumiyyətlə bəyənmir, ağ görəndə elə bilir ki, yəni gümüşdür bu, yəni ağ qızını bəyənmir. Amma bugünkü gündə yəni dəv olaraq bu dəqiqə bazarı, sırf 80 bazarı görəcəksiniz ki, 80% mallarımız hamısı ağ qızından hazırlanır. 5-6-7 dənə dəstimiz olar ki, sarı qızından hazırlanır. Bu da yəni dediyim kimi, sarı qızla tələbat olsa, yəni sarı qızla keçəcək, onunla hazırlayacaq. Ağ qızla bugünkü günə tələbat çoxdur deyənə bundan hazırlayırıq. Qiymətlər qızılın probuna, əyyarına uyğun olaraq dəyişir, çəkisinə uyğun olaraq dəyişir. Brilliantın təmizliyinə və pisliyinə, duzluluğuna, parıltısına, az parıltılığına, oynaq daşlar olduğuna görə dəyişir, düşür. Qiymətlərimiz hardasa 1700-1600 manatdan başlayır, ta ki qalxır 10.000-15.000 manata kimi olan dəstlərimiz var. Üzük dəstlərimiz isə hardasa 400-500 manatdan başlayır, hardasa 4.000-5.000 manata kimi olan üzük dəstlərimiz var.